اللهم صل على محمد وآل محمد أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين Değerli canlar, değerli İmam hussein aşıkları. Bugün Zehra TV ekranlarında güzel ahlak sohbetimizde Nefs teskiyesi sohbetimizde siz değerli dostlarla beraberiz. Stüdyo konuğumuz, çok değerli üstadımız, Doktor İftihar Enveroğlu hocamız bizlerle beraberler. Gerçekten ilimleriyle, tespitleriyle, teşhis ve tespitleriyle gerçekten bizlere çok güzel bir kılavuzluk yapıyor kendileri. Defalarca dedik bugün de diyelim sizler adına da, ekibimiz adına da, Zehra ve ailesi adına da kendisine çok teşekkür ediyoruz. Gerçekten bizler için büyük bir nimet. Sözü kendilerine bırakalım. Sizlerle bir hoş geldiniz hasbi etsinler. Ardından büyük günahlar olayını işliyorduk ve en önemlisi Allah en büyük günahın Allah Allah'ın rahmetinden ümit kesme konusunda kalmıştık. Oradan inşallah devam edelim. Hacı hoş geldiniz. Buyurun söz. Size. Hoş bulduk. Evzu billahi Bismillahirrahmanirrahim. Rabbishrah li sadri wa yassir li amri wa hlul akdata min lisani yafqahu qawli sallallahu aleyka ya abu abdullah wa ala al-mustashhadina bayna yadayk wa rahmatullahi wa barakatuh. Mən də salamlayıram siz əzizləri. Hoca, e, daha öncəki proqramımızda böyük, ən böyük günahın Allahın rəhmetindən ümidi kəsmək olaraq ifadə etmişdiniz. Konu çok uzun olduğu için orada sadece bir girizgah yapmıştık. programı baştan sona bununla devam ettirelim diye. İsterseniz Allah'tan ümit kesmenin en büyük günah olduğu konusunu şimdi detaylı bir şekilde açalım. Bunu nereden diyorum? Ayelerden, şerif ayelerden buyurur. Allah'ın rahmetinden namüt olmayın. Onun Yusuf suresinde de var bu arada. Onun rahmetinden ancak zalim, kafir, Zion Çarkovlardan başqası onun rəhmətindən naumid olmaz deyə ayələr var. Lay ya'esu min rawhilla illal qawmul kafirun khasirun var belə ibarətlər. Yəni onun Allahın rəhmətindən yalnız belə qomlar naumid olarlar, yəni <laughs> ümidsiz olarlar. Bu bir məsələ. Rəvayətlərə də baxırıq. Öylə rəvayətlər var, qorxuncmu deyim, belə birisini izninizlə işarə edərəm. Bundan öncə də şikayət bir birkaç ay bundan öncə söhbətlərimizdə bənzə işarə etmişdim buna. Çox önəmli olduğu üçün bir də vurğulamaq istəyirəm tam yeri də həm də. İndi deyir ki, İmam Rıza əleyhissalatu vəs salamın yakınna yakın hesabından yakın birisi olur. O gəlir həzrətin yanına və deyir ki, arz edir ki, ey İmam Rıza, canım sənə fəda olsun. Böylə bir olayla şeydə gəlir. Tusda gəlir məşhad tus orada. Gəlir orada yanına ziyarətinə və orada deyir ki, mən öylə bir olayla rastladım ki, öylə bir olaya rastladım ki, çox ilginci idi mənim nəzərimcə, onu sizin huzurunuza demək istəyirəm. Və deyir, deyir ki, mənim bir arkadaşım vardı. Zamanla biz uşaqlıqdan mə deyim bir arkadaşlardı, bir nisbətləri də ola bilərdi. Nə isə onu Mədinəyə getmişdim özə mübarək Ramazan ayında. Mədinədə gedərkən çarşıda onunla qarşı-qarşıya gəlirəm. Gəldiyim zaman onu o məni gördü və məni dəvət etdi evinə. "Çigəl bənə musafirəm ol, belə şöylə." Və gəldik, danışdıq ordan-burdan, sonra yemək əsnasında, yemək gəldikdə ə, gördüm o da mənimlə birlikdə oturduz süfrəyə, başladı. dedim, "Sən hasta mısan?" "Xeyr." Bəcə, sorun nə? Orucduqda sən mən musafirəm, sən niçin eee orucunu yeyirsən? deyə belə dedim. Başladı ağlamağa. Ya məsələn kədərlənməyə. Belə dedi ki, mən öylə bir günahlar yapmışam ki, artıq Allah təbarək və təala məni aslı aff etməz. Mənim kitabım bağlanmış, qapanmış. Artıq mənə yol yox. Təəccüb etdim. Dedim ki, öylə bir şey mi olur? Ə, nə yapmışsın sən belə? Deyir ki, Harun əl-Rəşdin zamanı idi. Bir gecə evdə uyuduğum zaman Bağdadda idi. Harun gətirmişdi yandı. Hansısa bir simətdə məqamda məfqi idimiş. Deyir, bir gecə saat 2 3 belə radələri məni çağırdı. Yəni onun tərəfindən birisi gəldi. Məni dedi ki, Harun səni istəyir, tələb edir. Mən də qorxdum. Dedim ki, bu zaman Harunun ne işi var? Hiçbir hayra bunu yazamadım. Neyse geldim gördüm. Hiçbir hayra yorumlayamadım. Yorumlayamadım böyle. Gördüm Harun oturup yata uyuyamıyor. Gözleri kıpkırmızı. Çok gazabli bir halde bakıyor. Der, Ey filani. bana dedi. Dedim buyurun. sen beni ne kadar seversen ve ne kadar beni savunmaya hazırsın. Beni nə ilə savunacaq? Əgər mənə bir şey gəlsə, deyəlim ki, mənə bir kötülük gəlsə, təhlikəmin deyim, gəlsə, sən nə ilə məni savunacaqsan? Nasıl məni savunacaqsan? Savunar mısın? Əvət, evet, nə ilə savunacaqsan? Deyir, mən dedim ki, malımla, canımla. Belə dedim. Malımla və canımla. Belə baxdı vaxta dedi ki, "Get." Belə yenə qəzəblə aldı. Mən getdim. Allah Allah, bu nə şeydi? Belə düşünürəm. Üstüne bir yarım saat mı diyeyim, biraz geçmişti. Yeniden yine onun tarafından geldiler ki, Harun seni istiyor. Yine geldim, Bana dedi ki, söyledi, ey filani, beni neyle savunma hazırsın? Dedim, malımla, canımla, çocuklarımla, yani yakınlarımla, yakın akraba bunlarla. Böyle bir söz dedim. Dedi, yine de de ki, git. Ben gəridinə sinirləşmədim. Əvad. Getdim, yenidən geri döndüm. Allah Allah. Nəysə bir yarım saat da yenə keçmişdi. Yenidən gəldi mənəsa. Dedim, artıq bu dəfə deyəsən ölümdə. Artıq çəfənimi də elə bir ki boynuma salmış bir halda gəldim. Yenə ayının soruyu sordu bana. Bu zaman mən dedim də bir şey qalmayıb ki Allahın vermiş Hı -hı. olduğu nemətlərdən. Dedim ki malımla, canımla, ailəmlə, yaxınlarımla və İmanımla, dinimlə, imanımla bunu söylədim. Korkusundan. Harun gülümsədi, təbəssüm etdi. Dedi, tamam, razı qalım. O zaman işarə etdi, dedi, bununla gedirsən, nə desə onu yapacaqsan. Çünki sən dedin ya hər bir şeyimdə. Dedi, hər bir şeyimdə. Malın çünki insanın nəyi var? O demişdi ya, ya maldır nimətləri, Hı -hı. ya candır, ya abır övlad da onların içində belə namus, qeyrət filan ya da ki dindir, imandır. Qonların həbsi ilə dedi mən səni savunaram. Öydədirsə sən dayı, artıq yox deyəmam, deyəməzsən. Demə. Dedi bununla gedirsən, nə desə onu yapacaqsan. Gözüm çəş, baş üstə yani. Getdi Harunun da sarayın aşağısı zindan idi, həbsanə idi. Tamam? Mı? Şimdi deyir məni götürdü aşağıya, düşdü nə qədər aşağılarda. Bir odaya gəldik. Gördüm ki, bu odata 20-yə yaxın ayüzlü cənc, seyyid. seyyid İmamzadə məşhur onları yığıbla gətirib o vəzitdə, o şəraitdə bana bir kılıç verdi. Dedi ki, bəs bunların başını kəsəcəksən və orada çala vardı, oraya atacaqsan. Bəndə nə yapım? Ben qaldım ama demişəm ya. Bəylə onların dediklərini yaptım. 20-sini də başını kəsdim. Bu olmuş bir olaydı. Tamam mı? Sonra keçdi ikinci o duyğa. Aynı yenə də 20 dənə gənc orda Seyid İmamzadə. Aynı şeyləri də yaptım. Üçüncüyə gələndə yenə də aynı 20 kişi də orada idi ama içlərində biraz yaşlı birisi vardı. Deyil mən onların başını kəsə-kəsə gələndə Birdən olardan o yaşda olan məni tanıdı. Dedi: "Sən filancəs deyilmisən?" İndi onun da yəqin bir nəsi var idi, nə isə məşğul belədir ki, "Sən filancəs deyilmisən? Allah sənə lənət eləsin. Sən yaran mənim peyğəmbərim cəddim, cəddimə, cəddimə Rasullahın üzünə necə baxacaqsan? Sən burada bir gecə 60 şeydin başını kəsdin. Vay olsun sənə." Birdən də qorxudan əlim titrədi və kılıç əlimdən yerə düşdü. Diyor: şey götürdü o senarəli senərlə o yanımda olan Fərrac cəllad var idi. Cəllad belə verdi dedi: "Harun." Belə deyəndə onlar da qara üzlü olurlar. Ya hansı bir ölkədən çox da dil də bilməyənlər idilər belə. Sadəcə onu bazarırdılar. Yəni Harunun qorxusundan, yəni Harun, yəni Harun, yani, yani, Haruna söylerim. Ha, belə bir şey diyor. Tərmən qorxudan aldım, həpsinin başını yenə kəsdim gəldim, surud işlə işte, oldu, oldu Harun'dan sonra da, da bu oğlu olur. Sonra buna görə vəmi deyim, nə isə göndərirlər. Təcə Mədiniyə yollanır. Ya yəni, nə olursa. Deyişim də mən düşünürəm ki, indi kəndə kəndə sonradan düşündüm. Bir keçidə 60 Seydin bu Allah qorusun, bu işi yapan insan. O insana cənnət olar mı Allah aşkına? Artıq mənim üçün cənnət yox, mən cəhənnəmdeyim 100%. Yüz. Mənim kitabım bağlandı böldəm. Mən nə üçün artıq o yüzden, namaz qılmalıyam? Mən nə üçün oruç tutmalıyam? Bunlar həpsi behesdə və cənnətə getmək üçün deyilmi? O zaman mən nə üçün bunları yapım? Belə düşündüm və onları da qoydum. Nə namaz qılıyorum, nə oruç tutuyorum, heç bir şey yapmıyorum və belə deyir Allah artıq məni bağışlamaza. Belə deyən sürətdə mən deyir geri qayıtdım nə isə. İndi onu deyən elə ki deyir İmam Rıza alayhissalatü vesselam, biliyor musun Hazret nə buyurur? Buyur vay olsun o falan kəsə. Canım əlində olan Allah'a yemin olsun deyir. Əgər onun o 60 dənə şeydin başını kəsmək olayını tərəzinin bir gözünə qoysaydılar, o dediyi söz var ya Allahdan na umud olmaq, Hı -hı. Allahın rəhmətindən na umudçilik məsələsini digər bir gözünə qoysaydılar, vallahi deyir o daha ağır gələrdi onun əkbar, günahı. Allahu ekber. Allah'ı Allah Teala Allah buyurur. Ne kadar günahla de tamam Allah'ın rahmetine namid olmayın. Çok zordu. Biz demiyoruz ki kolay bir şeydi. Allah korusun. Çok zordu ama Allah'ın rahmetinden namid olma olmaz. Şeytan da namid. Ne kadar insan Acaba olup çok da çok özür dilerim. diyorum. Hı? Gerçekten çok güzel bir hadis ve finali de çok güzeldi. Allah için, Allah rızası için onu bir daha lütfen söyleyin. O İmam Rıza Aleyhisselam'ın söylemiş olduğu 60 seyidin başı olayını. Gerçekten çok önemli. Bugün en çok günümüzde şu an en büyük hastalıklardan bir tanesi belki de bu. Ee, insanların Allah'ın rahmetinden ümit kesme olayı. Bakın biz demiyoruz ki o olayı küçümseme istem amasıyla demedi Hazret. Yani Seyit Bak, böyle algılanmasın ki e, biz bir, bir insana, normal insana belə, əsə heyvanı belə Allah təala görürsən ona zülm olanda belə o heyvana olan zülmün qarşısında ona olmuş bir dənə mömin ola, şeyid ola, peyğəmbər övladı ola və imamzadələr vardı, orada o da 60. -an. Yəni demir ki, bu kolay bir şeydir. Amma ondan da daha əhəmiyyətli ola. Biz bu işin sadəcə olaraq Həzrət bu günahın böyüklüyünü və kötülüyünü vurğulamaq istəyirdi. Yəni yenə ordan buyurduğunuz kimi deyir ki, əgər O günahları vardı ya bu qədər kötü günahlar ilə. Onu əgər tərəzinin bir gözünə qoysanız və Allahdan naumid olmaq, yəni ümidsiz olmaqı başqa bir gözünə qoysanız, bunun ağırlığı kötülüyü oğlundan daha çox gələr. Niyə? Çünki Allah Taalanın rəhmətindən naumid olmaq ən böyük günahlardandır. Yəni zalim, xasir, cafir qovundan başqası Allahdan ümidini kəsməməlidir. Çox kötü bir şeydir. Allahın rəhmətinə daima insan ümidvar olacaq. Amma bəzən söz konusu burdadır dəyərlı qardaşım. Bəzən görürsən, o qədər çox ümidvar olurlar, onlar o olur, da gedir-gəlir istidiraca. Yəni orta yolu ilə, burada yenə yani, məsəl orta yol, məsələdir. Elbette ki mi, bütün şeylərdə orta. Bizim bu danışmamız var ya, aylarmı deyim, nə qədər konuşaq və nə qədər olacaq bilmirəm. Allah ömür versin inşallah. Amma bizim konuşma amacı sadəcə şudur. Bütün bu dediklərimizə məsələ şudur. Orta yolda etmək. Sıratul müstaqim o da işdə. Işte. Tamam mı? Orta yolda gideceksen. Yani Ehl-i Beyt yolu orta yoldu. Ve cealnakum ummeten vasata litekunu şuhada alen nas ve yekuna rasulu aleykum şehide. Ehl-i Beyt orta yoldu. Yolda gidenlerdi. Kur'an-ı Kerim buyurur. Ve Peygamber Aleyhisselam da onlara uygudu, numunedir. Şimdi, orta yolda gitmek. Ben de diyorum ki, bizim nacizana, acizana, orta yolda gitmek nasıl olur? Sen ifratı ve tefriti tanıyacaksın. İfrat nedir? Allahın rəhmətinə namid olmaq. Təfrid nədir? Onun tam qarşılığı Allahın rəhmətinə o qədər ümidvar olur ki, artıq hər bir günahı görür və Allahın məcrindən, Allahın imtahanlarından özünü amanda bilir və istidracə gedib çıxır. Tam onun zidd qütblərdir. Tamam mı? Onun ortası, bəli, Allah təala istəyir. Yəni qorxu və ümid daxilində olur. Aynən öylə, aynən öylə rəca ümidtdir. Belə gəlir ki, ümid və rəca, ümid eyni şeydir, ümid və rəca və orku arasında bir yol bulmalıdır. Həb böyülə olacaqsan. Bir hədis gəldi, dəyərlilər qardaşım, deyir ki, hani yadınızda, xatınızda olsa, e, söyləmişdi ki, məluni iblis dua edir, özünü unutur. Tamam mı? Orda, e, necə ki Həzrət Adəm sonra o günahlar olur ya, günah deməyim də de o tərkövdə olur və Allah təala buyurur Quran-Kərimdə: "Ehbeta eləli arız". Yəni nə inin bir-birimizə düşmən olaraq enin şeyə yerə düşünə. Tamam mı? Yana. Yəni Hzət Adam, Havva və İblis. Onlar çə enirlər yer yüzünə. Bu zaman hədis qüdsdədir. Deyir ki, 4 dənə mələk vardı ya. İndi biz 4 mələyi deyuruq və hədislərdə gəlir. İndi gör o biri mələklər. Onlar komutanlar. Tamam mı? <hə -hə. Ona deyirik, o birləri də artıq özü-özünə kəndi məlum olur. Komutanlar, yəni Hzrət Cebrail, Əzrail, Mikail və İsrafil alayhimussalam. Bunlar əfəndimə söyləyeyim, belə ağlayırlar, sızlayırlar. Öyldalı, qorxudan ha. Qorxudan ayalla, ayalla, ayalla. Yəni sən belə həzat adam nasıl belə getdi? Onun o qorxunun şiddətindən belə ağlayırlar. Nasıl deyim? Yəni çox belə dəhşətli bir şəkildə, belə Hı -hı. deyəlim eşyə birdən bizdə şeyə aparsa nə olar Allah sağ olar. Birdən bizdə şey olsa bu da nə olar? Zaten o faturas məsələsi bu sizin apardığınız bu faturasda nasıl olmuşdu? <coughs> yəni mələkdi, mələklər mənsum amma görürsən ki, ola bilər bir yanlışlıq olur. Görürsən ki, nəslə də e, bilirsə İmam Hüseyn əs-salamın bərəkəti nə o gəldi sonra tövbəsi olduğu mələyin. Fotrosmalı idi, biliyorsunuz da onu. E, Yəqin onu söyləyir. Onlar meleklərdəki günah deyil də vəzifəyi biraz ağır yapmaq bəzən bu bu şəkildəmi yorumlanır. Hər kəsə deyir, hər kəs baməşbiş, bərfəşbişlə gözəl bir evdir. Hər kəsə deyir, bamı, damı yeşil olsa, böyük olsa onun qarı da çox olar. Nə qədər yuxarılara çıxdıqca Orda olan küçücük mubah şeylər belə insana şey olur. O günah kimi olur. Kimdə nə qədər aşağı gələndə insanlar ki bəşkənti yoxdur. Bir insandan bəşkənti yoxdur. Onun küçücük əməlləri belə görürsən ki böyük gəlir. Amma yuxarılarda olanların yaptığılar gələ öylə bir şey olsun. Onlar hər bir oturuşa, duruşa, baxışa hər bir şeyə fikir verməmlərlər. Onlar üçün artıq deyəlim ki elə bir mərtəbə var insanlarda da öylə bir mərtəbələr var ki orada ə e, məcruh eləmək çox kötüdür. Yəni bunun aksi düşünənlər də vardı. Hani e, meleklər əslində bu rivayəti yox sayanlar da var. İşdə i̇şte, meleklər hatasızdır, günah işləməzlər. Onlar Allahın vermiş olduğu vəzifəni yerinə yetirirlər. Baxın, xətalara özür diləyirəm. Hani bir hər sizə bir qural demişdim ya ki, "Hasanatul əbrar, hasanatul əbrar, seyyatul muqarrəbin." Yəni iyi əbrar çox böy mərtəbədir. Əbrarın Qurani-Kərimdə var. Əbra yaşrəbuna yaşr yaşr kəsən nələr içirlər? Onların yeri nəsl hansı yerlərdədir? Əbrarın olduğu yerlərə baxın Qurani-Kərimdə. Buyurur: "Əbrarın yaxşı insanların bir-birdəndir. Birbi valideynlərə, ata-anaya yaxşılıqda bulunmaq, iyilikdə bulunmaq. Yaxşı və iyi insanların iyi aməlləri muqarrəbin ki, daha üst mərtəbədir əhl-əbeytə. Onların yanında səyiə günah sayılır. Və belə bir nümunə də demişdim. Soruşdunuz ki, o Dedim, zaman ki necə ola bilər? Dedim, indi namaz qıldığımız zaman qıraqdan keçən hansısa bir namaz qılmayanə nisbətə görə göstərsən, tamam mı? Deyəndə ki, bizim yaptığımız şey gözəl bir şeydir. Bu namaz qılmıyor, biz namaz qılıyırıq. Elə demə bu gözəldir ona nisbət Amma bunu onunla ölçəndə. Şimdi sən bunu daha böyük bir ariflər mi deyim, gözəl insanlar, əhləbeyt həmsə namaz ölçəndə bu namazı nədirsə bizim başımıza vururlar, Allah qorusun. Hədisdə var, ona görə dedim. Hədisdə var, deyir ki, bir artı bir bir nəfər vardı namazı qılan kimi qaçarmış deyir. Ordan koşarmış. Bu durmamış deyirlər o namazı bitən kimi. Assalamu aleykum və rahmetullah deyir. Elə onu deyən kimi qaçırdı ordan. Orda durmazdı deyə. Niyə? Deyir, bilirəm ki Allah Teala buyurur ya, bəzən hə götürülürlər yuxarı mələklər aparırlar behbehlə yuxarlara, sonra Allah təala bəyənmir, deyir onu çırpın oğlum gəlir, başına vurur. Deyir mən bilərəm ki bu qəbul olmayacaq, vuracaq. Ona görə gedirəm. Belə bir, bir indi coxdur, necə deyirlər, bir şakadır, hər nədir, məşhur belə bir. İndi bu namazı bizim qıldığımız Allah üçün özümü ərzəliyirəm, dəyərli qardaşım. Mənim qıldığım namazı qurban olduqlarımın namazına əgər yanına Yəni heç məsələn elə deyənə həzə salmama deyim, gözəl insanlar var ya müqərrəb. Onların əbrarın da belə namazının yanına qoysan, inanırsan, bu ayna başıma çırpılmaq bir məsələsidir. Yəni bunu asla. Belədir məsələ. O namazda, o namazda nə qədər Allahın fikrində oluruq, Allah aşkına. O namazda olan xuzu, xushu məsələsi varmı? O namazda nəmlər? Böyük ölçüləndə görsən heç nə. Ümid. Yəni o gəncənin yaptığı kimi, nə olursa mənim namazım qəbul olmaz, qaldım, getdim deyildi. Hər gün bir onun anda... namazını qılırdı, sonra gedirdi belə. Ümid kəsilseydi ki, kəs heç namaz qılınmazdı. Ki namazı qılıramsa deməli ümidimi kəsməmişəm. Tamam mı? Amma demək istəyirəm ki, bu namazı əgər başqa namazlarla ölçsə, üstünməli olsaq, bu bir namaz deyil. O onu deməsə. Yəni onu bir göstərməsizəm ki, baxır kimlə ölçülür. Baxır kimlə. Şimdi oraya gələlim. Şimdi deyirsiz bitirmədim axı o hədisi. Elə ki, həzrəti o 4 dənə mələklər vardı ya, böyüdə ağlayanda Deyelim, şimdi adam düşünür ki kendi kendine, insan düşünür ki Allah Teala der ki: "Hayır, narahat olmayın, rahatsız olmayın. Ben sizleri, sizlere cehennemi sizlere böyle dedim, siz böyle elədim, şöyle dedim, siz rahatsız. Ey mənim müqarrəb mələklərim, heç narahat olmayın və s. ayə. Yo, Allah Teala nasıl buyurur? İşte böyle olacaksınız. Hep mənim korkumdan böyle ağlayacaksınız. Hep mənim qorxumdan bu ikisinin arasında olacaq. Ümid verəcək şey qorxu arasında olacaqsınız. Rəcav və qorxu arasında olacaq. Həb böylə olun. Heç vaxt düşünməyin ki, şeydir. Amma şeytan öylə düşünürsə keçmiş. İşdə ona görə oldu. Tamam mı? Bu ordu son 4 dəqiqəyə girdikcə. İşdə burdan çıxardığımız nəticələr dəyərli qardaşım şu ki, bəli. Bu ikisində bizim bütün söhbətlərimiz budur. Mən əxlaq ustası ustadı deyiləm. Tamam mı? Sadəcə siz azizlərə bunu demək istəyirəm ki, Baxın, nə yəpilirsə edək alım. Əgər istəyiriksə, məsələn, bir var, bunların hər birini ayrı-ayrı da oxlayaq, məsələn, belə yapaq, belə yapaq. Bir də var ki, mən deyirəm ki, yəni alimlər də deyirlər, Əhləbeyt həmsə buyurur ki, nəfsi tanıyalım. Paşlaşdıralım, o zaman avtomatik hərbi şey düzələr. Nəfsi tanımaq üçün nə etmək lazımdır? Orta yolda olmaq lazımdır bukovlaları orta yolda. Yəni elə belə sükan əlindədir arabayla. Sən hansısa belə hədəfə doğru gedirsən. Direksiyonda, direksiyon əlindədir. Çox aşırı sonra gedirsən, vurarsan ankesəyə. Aşırı olan arasında olmaq üçün qah hey belə, qah hey belə. Yolu sürəti dəngələmək lazımdır. Dəngələmək lazımdır, abim mən. Dəngələmək. Bax, dəngələməyəndən söhbət gedir. Bunları da ona görə öyrənir və bunun ziddini öyrənirci. O dəngəni özünüz bulasınız. Və əgər aşırı nə yerdədirsə, onun dəngəsini bilib və hansı qüvvəyə malik olub, onun o ayarını özünüz hə -hə. yapa bilərsiniz. Özünüz özünüzün ustası olun. Özünüz kəndiniz, özünüzün əxlaq ustası olun və müəllimə olun, öyrətmən olun və özünüz kəndiniz özünüzün hətta doktoru olun. Evet. Hə -hə. Tamam mı? O biri e, günahada işarə eləmişsinizsə. Tamam. Şimdi növbəti günah da budur ki, nəfsinin zəifliyi dedik. Onun zıddı budur ki, nəfsinin böyüklüyü, qüvvəti, qəlbdir elə, qəlbin qüvvətliyi. Çoxları bununla da məaləsə getmişlər bu məsələdə. Çoxları məaləsə. Yəni nəfslərinin cılız melankolik olduğuna görə, tamam mı? Görürsən, hər şeyi qəbul etmişlər, qəbul edmişlər. Başlarına vurublar zamanında, onlar da dinməmiş. Başlarına zamanında vurublar, vurublar, onlar da dinməyiblər. Bunu bu, təqva demək deildir. Hani şeydə vardı ya, təhrif olunmuş Hristiyan dininde var ya, diyor senin bir yüzüne şişler sil, vursalar, silli derse tokat vursalar, tokat vursalar yüzünü vur. İslam onu kabul etmiyor. Hı hı hı. Sen kendini savunacaksın. Evet. Tamam evet. mı? Hatta peygamberler yani var. zulme karşı elinden gelen bütün dirayeti ve iradeyi ortaya koyacaksın. Aynen. Eğer yapamıyorsan zaten onu, onu da yapacak bir şey yok. Evet. Hı hı. Mesela bütün görürsünüz ki büyük caniler zatlar, onlar çocuklukta nese onlara olmuştu. Nəsə belə bir şeylər olub, Hı -hı. onların ıı, onların deyərim ki, nəfslərində rəsux edib qalıb orada. Sonra böyüyəndə isə imkan olduqdan sonra bunlar da başdı və onu öz almağa artıq. Hı -hı. Adam var məsələn, anəsi deyəlim. Hani filmlərdə də var, anəsi onu həp dəyirdi, söyürdü. Böyüyəndən sonra həp qadınları görsən öldürürsən. Evet. Yəni nə olursa belə bir şeylər. Tamam mı? Hı -hı. Yəni bunu şimdədən hər insan bilməlidir, iradəsini gücləndirməlidir, onun ziddilə tamam mı? Zidd nədir? burdan çıxan kötü şeylər bu nəyin nədənində ola bilər? Əlamətləri nədir? Acizlik, istirab. Tamam. Əgər bir kəsdə melankoli, stresslər, depressiyalar şimdiden üzərinə düşməlidir. Çünki o sonradan çox böyük günahlara nəzər göstərir. Yəni Aynen. başlamadan qurutmaq lazımdır sürətlə. Evet, bu barədə o qədər danışmaq olmaz. Sadəcə indi söhbətimiz qədər. Başka soru varsa bu arada. Çok değilim. teşekkür ediyoruz hocam. Ağzınıza sağlık, yüreğinize sağlık. Çok sağ olun. İnşallah kal e kalan sohbetimizi diğer Başım. programımızda inşallah devam edelim. Başım dönüyor. Evet değerli Zehrativi izleyenleri bugünkü programımızın da sonuna geldik. Bu değerli sohbetimizi, bu değerli kılavuz bilgilerimizi, donelerimizi Zehrativi YouTube kanalımızdan takip edebilirsiniz dostlarımıza da tavsiye edebilirsiniz. Sizler adına ve Zehra'tı ve ailesi adına çok değerli üstadımıza teşekkür ediyoruz. Bir takip programımızda buluşmak üzere. Hepinizi Allah'a emanet ediyoruz. Bir şeyde unutmayın. Sizleri çok ama çok seviyoruz.